Kənddən şəhərə həftə sonu yarmarkası artıq fəaliyyətə başladı. Yarmarkada çeşid çox, qiymətlər isə müxtəlifdir. Bu dəfə kəndlilər şəhərə 100-ə yaxın çeşid gətirib. Fermerlər deyirlər ki, gətirdikləri məhsullara özləri becərdikləri üçün başqa yerlərlə müqayisədə daha münasib qiymətə təklif edirlər. Rayondan gətirmişik, soğanı şişə olsa 1 manata. Təkcə soğan satırsınız? Yox, kartof da satıram. Kartof da 50 qəyib. Siz birbaşa oradan yerindən özünüz gətirmişsiniz? Hə, özüm gətirmişəm. Öz məhsulumuzdur. Bəs alıcı var mı ya? Abi deyir, suyu satıb qurtarmışam. Şaftalının qiyməti neçədir? Şaftalı 1.50 də var, 2 manat da var. Satış eləmişsiniz artıq? Hə, eləmişəm. Hansı rayondan gəlmisiniz? İsmayıllı. Hansı məhsulları gətirmişsiniz satış üçün? Bizdə turşulardır, varenlilərdir, sirkədir, alma sirkəsi. Sonra bəkməzdir, baldır, bəkməzlər daha doğrusu. Təbii məhsullardan? Hamısı təbiidir, bəli, özümüz irəhlamışıq, öz evimizdir. Qiymətlər bax, qoz ləpəsi 10 manat. Fındıq ləpəsi 15 manat. Alma armudlardan 1.50, 1.30. Belə. Alça 1.30. Pendirin qiyməti neçədir məsələn? 7-dən 15-ə kimi pendir vardı. Ha cürə-bəcürə. Yəni çolpalar. Çolpa 9-a 10-a belə. Hamısı öz məhsullarınız? Bəli, öz məhsullarımızdır. Alıcılar həm məhsulların qiymətindən, həm də keyfiyyətindən razı görünürdü. Nuş olsun. Keyfiyyətin yoxluyurdu. Hə, yaxşıdır, yaxşıdır. Qiymətin maraqlamısınız? Qiymətinə görə yaxşıdır, 1 manat. Əsas odur ki, bilir ki, rayondan gəlib. Əsas ona görə alırıq. Hələ ki, soğan almışsınız? Hələ ki, yox. Kartof da almışam. Necədir qiymətlər bəs? Vallahi bura yarmarkadır da. İndi belə götürəndə başqa yerdən fərqli olaraq bura daha münasibdir. Hələlik kartof, badımcan, pendir, qaymaq. Qiymətlər necədir bəs? Yaxşıdır, pis deyil. Yaxşıdır. Məsələn, neçə alır? Kartofu 50 qəpikdən xırda kartoflar aldım. Ondan sonra badımcan 80 qəpik. Marketdə bundan bahadır. Həm də burada seçim çoxdur. Yarmarkada fermerlər üçün hər şərait yaradılıb. Eyni zamanda məhsulların keyfiyyətinə də nəzarət olunur. Ümumilikdə məhsulların keyfiyyətinə Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi tərəfindən birbaşa nəzarət olunur. Belə ki, yarmarkada səyyar qida laboratoriyası fəaliyyət göstərir. Əgər vətəndaşların məhsulla bağlı hər hansı bir sualı varsa, laboratoriyanın xidmətlərindən də istifadə edə bilərlər. Bundan əlavə, burada bütün xidmətlər fermerlər üçün ödənişsiz təşkil olunur. Lamiyə Xəqayni qızı, Emin Fərzəliyev, İTV Xəbər.